Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Abbasov Cavanşir İmanquluoğlu, Saatlı rayon, Dədə Qorqud kənd sakiniyəm. Mən Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarına inanıram, güvənirəm və onlara İlham Əliyevin ünvanına bu sözləri mən deyirəm ki, xahiş edirəm məni dinləsin, mənə köməkli getsin. Mən Azərbaycan Respublikasının silahlı qüvvələrini səhər qoşunlarında 1998-ci ildən 2000-ci ilin aprel ayının 19-una qədər xidmət keçmişəm. 2002-ci ilin avqust ayının 17-sindən Saatlı rayon hərbi komissarlıq tərəfindən gizir kursuna dəvət təyin olunmuşam. Mən gizir kimi oxuduqdan sonra Naxçıvan bölgəsində xidmətə başlamışam. Mən ümumiyyətlə üzbəyüz 12 5 ay 21 gün xidmət etmişəm. Güzəşli günlə 16 8 ay 15 gün xidmət illərini təşkil edir. Lakin buna baxmayaraq dövlət tərəfindən mənə pensiya təqaüdü təmin edilməmişdir. 1. Kompensasiya ödənilməyib. 2. 50 klinikası verilməyib. 3. Mən Azərbaycan Respublikasının işğal altında olan torpaqları uğrunda düşmənlə bilavasitə üzbəyüz tağım komandiri kimi, tağım komandirinin müavini kimi xidməti keçmişəm. Xidmətin nəticəsində mən kəskin bronxit orta ağır dərəcə xəstəliyə məruz qalmışam. O ağırlaşaraq asma xəstəliyinə tuca olmuşam. Lakin bunu təsdiq edən Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasını mənə rəsmi şəkildə sənəddə vermişdi. Bu da onların möhürüdür. Bu bir. Xidmət illərimi güzəşi təqdim etmək üçün hesabına təqdim etmək üçün Müdafiə Nazirliyindən mənə rəsmi şəkildə bu sənəddə verilmişdi. Bu sənədi verək mənə Müdafiə Nazirliyinin Maliyyə və Büdcə İdarəsinin Sosial Təminat və Pensiya Şöbəsinin rəisi Ruslan İskəndarov yoldaş göndərmişdi mənə poçt vasitəsilə. Lakin cənab prezident İlham Əliyevə mən inanıram, güvənirəm. Mənim yəni inanc yerim heç bir nazirə, millət vəkillərinə qalmadılar. Yəni onlar mənə köməklik etmədilər. Mən hal-hazırda səfalət içində yaşayıram. Acınacaqlı vəziyyətdə yaşayıram. Hal-hazırda mən dostumun evində oturub bu çəkilişi orada çəkirəm. Mən yalnız Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə inanıram. Biz onları sevirik, onlara güvənirik. O şəxsə biz inanırıq ki, bizə tez bir zamanda köməkli edəcək. Sağ olsun İlham Əliyev. İnşallah mənim problemimi İlham Əliyevə inanıram ki, həll edəcək. Diqqətinizə qədər sağ olun. Bura qədər.